Son şiirim. Her insanın görünmeyen tərəfi var. Kimin kim olduğu orada yazılı. İman Niftiyev. Her gün dünyada 20.000 uşaq acından ölür. Cavanlıq vəfasız, ömrün bitirir. Qocalıq elə hey dərd-sər gətirir. Sinifdən qovulmuş uşaqlar kimi kitab dəftərimi yığışdırıram. Saçımı ağardan qoca dərdləri yenə də 3 bəndə sığışdırıram. Bir dünya vermişdi ata-analı. İndi əlimizdə tək güman qalıb. Bir ömür vermişdi saylı-sanalı. İndi əlimizdə xəstə can qalıb. Sevinirdik bizi əşrəf yaradıb. Xərcləmək üçün yaradıbmış, sən demə. Bəyənə bilmədim bu seçimini. Köhnə xəlbirində arıdır bərk-bərk. Yaxşılar tez gedir, pislər üzü bərk. Namərdlər bal yeyir, mərdlər içini. Bircə ölümünü doğru paylamış. Bəyənə bilmədim bu seçimini. İnsanlar çox ucuz, yaşamaq baha. Güclülər dünyanı təzədən bölür. Acların səsini Tanrı eşitmir. Tanrı da bizlərdən yorulub daha. Dünyada uşaqlar acından ölür. Ruziniz məndəndir demişdi Tanrı. Deyəsən Tanrı da sözündən dönür. Bu imkanlı alçaqların Tanrı, vətən anlayışı, xanımının toy düyündə gəzdirdiyi daş qaşıdır. Dünyaya yağan bombalar düzlərin baş daşlarıdır. Acından ölən uşaqlar yaratdığına ağlayan Tanrının göz yaşlarıdır. Tanrının verdiyi borc imiş ömür. Tanrının verdiyi borc imiş ömür. Bir damla yaş olub dost gözlərində yanan ürəkləri gərib gedəcəm. Təpədən dırnağa borcunam vətən. Bir ovuc torpağım çoxalsın deyə gedəndə borcunu verib gedəcəm. Bir ovuc torpağım çoxalsın deyə gedəndə borcunu verib gedəcəm. Gedəndə borcunu verib gedəcəm.